Ölkəmizin hər bir güşəsində 8 noyabr Zəfər Bayramının ardınca bugün 9 noyabr Bayraq günü qeyd olunur. Kürdəmirdə bu münasibətlə gənclər avtoyürüş keçiriblər. Bayraq kimliyimdir, bayraq mənliyim, bayraq öz yurduma, öz hakimliyim. Bəli, bugün Azərbaycanda 9 noyabr Bayraq günü qeyd edilir. Bu ilki Bayraq günü ötən ilkilərdən daha çox fərqlənir. Fərqlənir ona görə ki, 44 gün ərzində müzəffər ordumuz 30 il işğal altında olan torpaqlarımızı işğaldan azad edərək xalqımıza bu sevinci bəxş etdilər. Gənclər olaraq biz bugün Şəhidlər Xiyabanından bayraqlarla birlikdə yürüşə başladıq. Bunu deməli biz şəhidlərə, məhz şəhidlərin ruhuna, onların sayəsində qazandığımız bu qələbəyə, bu bayraq günü münasibətilə biz məhz yürüşü Şəhidlər Xiyabanından başlayırıq. Bax bayrağıma qırmızı qandır, Türk aşiqinin eşqi turandır, tənk at yer varsa o qurandır, gəlsin başa bayraq, yaşa bayraq. Bu günü bizə yaşadanlara, başda Ali Başkomandan olmaqla, şəhid və qazi ailələrimizə hər zaman yanlarındayıq və bayraq günü münasibətilə bütün Azərbaycan xalqını, bütün hər kəsi səmimi qəlbdən təbrik edirik. Şəhidlər qoymadı, ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı xalqın ruhudur. Üç rəngli bayraqlara bürünən nəqliyyat vasitələri yürüşə rayon mərkəzindən start götürüb Şəhidlər Xiyabanına qədər davam edib.